Vaxtınız xeyir olsun Xırdalanda. 112 kvadratlıq mənzildən salamlayırıq sizləri. Məktəbə cəmi 15 metr məsafədə. 15 metr məsafədə. Əsas baş prospektdə isə 100 metr məsafədə. Yerləşir mənzilimiz. Bax, bu teras eni 2 metr 40 santıdır. Uzunluğu isə 15 metr. Görürsünüz, 15 metr. Qonaq qəbul eləmək üçün, istirahat etmək üçün çox əla bir fürsətdir. Axşamlarda panoraması tamamilə başqa cür olur. Yəni, keçə evin içi ilə tanış olaq. Bir daha qeyd edim, 112 kvadratlıq mənzil, 3 otaqlı mənzil, cəmi 67 min manata barter usulunda satılır. Giriş hissəni gördünüz. Ümumi dəhlizin görünüşü. Yataq otaqlarından biri. Sanuzeli göstərək. Əgər kimdə avtomobil verib pul vermək istəyirsə üzərində, mətbəxtə də görürsünüz, terasa da çıxışı var. Avtomobil verib pul vermək istəyirsə, buyurub zəng edə bilər. Ya ev verib əlavə pul vermək istəyirsə, buyurub zəng edə bilər. Və sonda evin qonaq otağı, qonaq otağında da ayrıca öz eyvanına çıxışı var. 67 min manat 3 otaqlı mənzil, məktəbin dayanacağın tam yaxınlığında. Panoramada Duzgölünə baxır. İzlədiyiniz üçün təşəkkürlər.